İçində də elə ki, bir insanın canına, qanına yatan bir şirinliyi var. Həm də ki, xəbərlər, doğru xəbərlər verir ona görə, xoşum gəlir. Çox işlər görüb, xüsusən 90-cı il yanvar hadisələrindən sonra onun xidməti danılmazdır. Azərbaycan ictimaiyyəti arasında da çox böyük hörmətə layiq insandır və ümumiyyətlə Azərbaycan Milli Azadlıq Hərəkatı və Azərbaycan müstəqilliyi qazanmasında həm Azadlıq Radiosunun rolu böyüdür, həm də Azadlıq Radiosunun Mirzə Xəzərsiz təsəvvür etmək mümkündür. Azadlıq Radiosu deyəndə mənim şəxsən o saat gözüm qabağına Mirzə Xəzər gəlir. Bəlkə də mən bir zarafat da olsun, fasonu da alınsa, deyərdim ki, çox adam infarktdan qoruyur. O qədər sözlər var ki, demək istəyirsən, səylə gəlir ki, bunu deməlisən, deyə bilmirsən, çatdıra bilmirsən və elə bil Azadlıq Radiosu hər birimizin içini sözünü deyir. Azərbaycanın ən böyük, deməli, meydanlarının biri onun adına adlanmalıdır, küçələrinin biri və ən azı, və mütləq mənada Göyçayda onun doğulduğu evdə, onun ev muzeyi yaradılmalı və yaşadığı küçədə onun adına adlandırılmalıdır. Xaricdən verilən radiosular içərisində klassik radio jurnalistləri Azadlıq yaradı, Mirzə Xəzər yaradı. Odur ki, biz deyə bilərik ki, Azərbaycan radio jurnalistikasının Mirzə Xəzər məktəbi var. Nədir bu məktəb? Bu səriştəlilik məktəbidir, dürüstlik məktəbidir, demokratiya məktəbidir. Nə Azərbaycan televiziyası, nə Azərbaycan radiosu bütün Azərbaycanı əhatə etməyi bacarmır. Amma azadlıq bizə nümunə göstərir. Azərbaycandan gələn səslər proqramı ilə. Cəmaat Azərbaycan azadlıq radiosuna qulaq asanda fikirləşir ki, Mirzə Xəzər heç vaxt yalanmamışdır. Mirzə Xəzər sözün düzünü deyir. Özü də bunu elə deməyi bacarır ki, mənə belə gəlir ki, hüquq fakültəsi qutarasan, və Sabiri əzbərdən biləsən və Sabirdən yeri gəldikcə istifadə edəsən Azərbaycan ədəbiyyatına. Onun üçün gərək Mirzə Xəzər olasın. Yəni Azərbaycanı istəyəsən, Azərbaycana məhəbbətin olar. Mirzə Xəzər deyir ki, mənim uşaqlarım da evdə Azərbaycan dilini danışır. Almanca bilir, İngiliscə təmiz bilir, təmiz Azərbaycanca danışır. Mən onu Azərbaycanın vurğuna adlandırıram. Bizim hamımız üçün örnəkdir. Azərbaycan dilində verilişə başlayırıq. Azərbaycan Xalq Cəbhəsinin verdiyi məlumatı əsasən yanvarın 20-sində gecə yarısı saat 00:20 dəqiqədə SSRİ Daxili İşlər Nazirliyinin hərbi hissələri tankların, topların, direkli maşınların və minamyotların köməyi ilə Bakıda dinc əhaliyə atəş aça-aça küçələrdə irəliləməyə başlamışlar. Hörmətli dinləyicilər, Bakıda şiddətli atışmalar davam edir. Bu imperiya ömründə heç bir xalqa tam azadlıq vermək istəmir. Mən xahiş edirəm, mənim bu dediklərimi imkan daxilində nə qədər çox mətbuat orqanı, informasiya vasitələri, radio stansiyalar varsa, ora ver. Bakının qırağında, Maslahada kanal var. O kanalın qırağında 28 dənə meyit yoxlar. Kanal haradadır o? Maslahada. Sovet qoşunlarının Bakıda və Azərbaycanın digər yerlərində dinc əhaliyə divan tutması xaricdə yaşayan azərbaycanlıları hiddətləndirmişdir. Sumqayıtda sınav edirlər, Sanktabasından. Buyurun. Adınız nədir? Alsa.